Qulağımız eşidər eşitməz, gözümüz açılar açılmaz, yalnız və yalnız muğamın, muğamatın təranələrində köklənmişik. Mən gəlmədim Xarqanın əlindən. Görüş babayışına üstündə, şur üstündə görünə qədər mahnılarımız var. Cahillər ilə arifin olmaz əlaqəsi, hal əhlinin təkamülü fərzanəlikdədir. İnsan üçün ən böyük sərvət, ən böyük mülk onun sənətidir. Ay xeyr dua qıza verin, ay xınanı yaxın əlinə, əlinə.